Azərbaycan Prezidenti yanında kütləvi informasiya vasitələrinin inkişafına dövlət dəstəyi fonduna dövlət büdcəsindən ayrılan vəsaitlərin xərclənməsi zamanı yeni qanun pozuntusu aşkar edilib. Bu barədə Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanıb. Aparılmış istintaqla müəyyən edilib ki, fondun icraçı direktoru Səfərəli Yüqar Müzəffəroğlu, Portos MMC-nin direktoru Məmmədov Nadir Məhərrəmoğlu və qeyriləri ilə qabaqcadan əlbir olaraq mətbuat işlərinin mənzil məişət şəraitinin yaxşılaşdırılması və yaşayış evlərinin tikintisi ilə bağlı 2013-2019-cu illər ərzində dövlət tərəfindən KİVDF-yə ayrılmış vəsaiti layihə və smeta sənədlərində iş həcminin əsassız şişirilib, işlərin və materialların dəyərinin müəyyən edilmiş qiymətlərdən artıq göstərib. Türkiyə Azərbaycanın dəvətinə cavab olaraq atəşkəsin təmin edilməsi və bərpa prosesi ilə bağlı çalışmalar davam edəcək. Anadolu Agentliyi xəbər verir ki, Türkiyənin Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu atəşkəsə nəzarət üzrə Rusiya ilə birgə mərkəz yaradıldığını deyib. Nazir qeyd edib ki, bu atəşkəs çox əhəmiyyətlidir və qorunmalıdır. Şuşa istiqamətində bir hərbiçinin həlak olması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Yanvarın 10-sında baş vermiş qəza nəticəsində Beyləqan rayonu Şəfəq qəsəbə sakini, müddətdən artıq xidmət edən hərbiçi Yaqubov Həsən Hüseynoğlu həlak olub. İki hərbiçi isə xəsarət alıb. Faktla bağlı araşdırma başlayıb.